Salam, hər vaxtınız xeyir olsun. Yemək resepti kanalına xoş gəldiniz. Bu videoda mən yay mövsümündə bişirilən çox dadlı və sadə badımcan çığırtması reseptini sizinlə bölüşəcəm. Əvvəlcə badımcanı doğrayıram. Acı suyunun çıxması üçün üzərinə duz səpib qarışdırıram. Soğanı doğrayıram. Kartofu doğrayıram. Qabığı soyulmuş pomidoru doğrayıram. Tavaya duru yağ əlavə edirəm. Soğanı əlavə edib biraz qovururam. Daha sonra kartofu və badımcanı əlavə edirəm. Son olaraq pomidoru əlavə edib qazanın qapağını örtürəm. Üzərinə zövqə görə duz əlavə edirəm. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə, like atmağı və kanala abunə olmağı unutmayın.